Bakın mısın haftamızdı. Bura parkovkadır. Gəlib saxlayıb düz parkovkada. Avtoya girənlər də çıxa bilmirlər orada. Bura aslan qədər axı. Ama bura parkovkadır. Aslan oradan arabaya başlayır. M2'nin aslanovkası o tərəfə başlayır. Gəlib durur burada. No, yolu bağlayıblar. Nömrəsi dedi. Salam dəyərli dostlar. Gördüyünüz kimi bax yol addım addım irəliyir. Bax iki avtobus dayanıb burada. Qaza eləyiblər. Ya xarabdır bilinmir. Bütün hərəkəti öldürüblər. Bütün hərəkəti öldürüblər. Deyirsiniz şəhərdə niyə tıxac olur? Bax tıxac olmasın, neynəsin? Bax bu Bakıda tıxac olmasın, neynəsin? Bir mənə deyin görün bu Bakı Nəqliyyat Agentliyi. Gedirsiniz məhəllə arasında cəmadı cərmələyirsiniz. Bir avtobus var, bizə bir yerli eləyin. Bu daşıyıcı şirkətləri deyirsiniz ki, nə bilim, ay töhmət elədik, neynədik? Bax, bütün yolu, hərəkəti saxlayıbsınız. Valla, mən bu Bakı Nəqliyyat Agentliyinin fəaliyyəti mənə çatmır da. Bir sual verəndə də Mayıs müəllim sağ olsun. Yəni, deyir ki, hə, daşıyıcı şirkətindən məşğul olacaq. Olun da, bir nə vaxt məşğul olacaqsınız? Da neçə ildir? Da, saçımız ağardı, Mayıs müəllim, saçımız ağardı. Bir məşğul olun da. Nə vaxt bu tıxaclar bitəcək? Gedib məhlə arasındakı insanları çəkməyin, məhlə arasında cərimə eləməyin insanları.